Salam hörmətli izləyicilərimiz. Yeni Romanda Şuşa şəhərinə yaxın, Şuşa sarayının yaxınlığında yerləşən 1,5 sot torpaq sahəsinin içində inşa edilmiş 3 otaqlı həyət evi sizə təqdim edirəm. Evin sağında və arxasında hasarla məsafələr buraxılıb. Həyəti bütöv navestidir. Jalüz darvazası var, kalitkası. Podvallı evdir. Kürsülü podvallı evdir. Daxil olaq evə. Qeyd edeyim ki, ev yola dayanacağa çox yaxın məsafədədir. Bura qonaq otağıdır. İstilik sistemi kombidir. Bura evin mətbəx hissəsidir. Belə. Burada növbəti yataq otağıdır. Bura isə sanitar qovşağı. Ev tam hazır gir-yaşa vəziyyətdədir. Su, qaz, işıq, kanalizasiya var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.